Gulliver'in 4 möcüzəli səyahəti. Bir zamanlar Lamuel Gulliver adlı çox cəsur və mehriban bir dəniz hakimi yaşayırdı. O bütün dünyanı gəzmək, yeni ölkələr və qeyri-adi insanlar görmək arzusunda idi. Bir gün Gulliver'in gəmisi dəhşətli bir fırtınaya düşdü və dənizdə parçalandı. Gulliver möcüzə nəticəsində üzüb qumlu bir sahilə çıxdı. Yorğunluqdan elə orada yuxuya getdi. Gözlərini açanda nə görsə yaxşıdır. Hər yeri nazik iplərlə bağlanmışdı. Üstəlik sinəsinin üstündə cəmi bir qarış boyu olan balaca-balaca insanlar gəzirdi. Bunlar liliputlar idi. Liliputlar əvvəlcə ondan qorxdular. Çünki Gulliver onlar üçün nəhəng bir dağ kimi görünürdü. Amma Gulliver onlara zərər verməyəcəyini göstərdi. Liliputlar Gulliverə yemək içməyə gətirdilər. Gulliver o qədər yemək yeyirdi ki, az qala bütün ölkənin ehtiyatı qurtarırdı. Liliputiyada Gulliver iki gülməli partiyanın mübahisəsini gördü. Bəziləri yumurtanı böyük tərəfdən, bəziləri isə kiçik tərəfdən sındırmağın vacib olduğunu deyirdi. Bu mənasız mübahisəyə görə hətta bir-birləri ilə dalaşırdılar. Gulliver onlara kömək etdi. Düşmənlərinin kiçik donanmasını cəmi bir iplə dartıb gətirdi. Amma sonra liliputların xasiyyəti Gulliveri yordu və o yelkən açıb oradan uzaqlaşdı. Gulliverin ikinci səyahəti onu Brobdingnag adlı qəribə bir ölkəyə apardı. Bu ölkədə yaşayanlar isə tam tərsinə nəhənglər idi. Onların otları ağac, itləri isə at boyda idi. İndi isə Gulliver özü balaca bir liliputa çevrilmişdi. Bir nəhəng kəndli Gulliveri tapdı və onu evə apardı. Gulliveri kukla kimi balaca bir qutuda saxlayır, çörək qırıntıları ilə bəsləyirdilər. Gulliver nəhənglər ölkəsinin kralı ilə tanış oldu. Kral Gulliverlə danışdıqdan sonra onun danışdığı insanların vətəninin çox kiçik və gülməli problemləri olduğunu düşündü. Bu ölkədə Gulliver çoxlu təhlükəli macəralar yaşadı. Nəhəng bir milçək onu az qala sancırdı. Bir pişik onu oyuncaq sanırdı. Nəhayət bir gün onu gəzdirən kiçik qutu bir qartal tərəfindən havaya qaldırıldı və dənizə atıldı. Xoşbəxtlikdən oradan keçən bir gəmi Gulliveri xilas etdi. Gulliver evə qayıtdı, amma gördüyü möcüzələr onun yadından çıxmırdı. O başa düşdü ki, böyük və ya kiçik olmaq vacib deyil. Əsas odur ki, mehriban, ağıllı və dürüst olasan. Bugünlük də bu qədər əziz dostlar. Sabah eyni saatda Naranın nağıllarında görüşərik. Hələlik.